Sentyabrın 21-də Bakının Binəqədi rayon məhkəməsində Xural TV-nin rəhbəri Əvəz Zeynallının həbsinin ev dustaqlığına dəyişdirilməsi ilə bağlı vəsatətinə baxılıb. Hakim Vüsal Tağıyevin sədirliyi ilə keçirilən prosesdə vəsatət təmin olunmayıb. Əvəz Zeynallının vəkili Aqil Layıç bildirib ki, müdafiə tərəfi məhkəmənin qərarından apellyasiya şikayəti verəcək. Burada ciddi pozuntu var. Yəni bugün sabah tutalım, getdi Avropa Məhkəməsi, yəni 100% pozuntu tanıyacaq. Orada şəxsin ittiham olunduğu maddənin ağırlığı falan heç bir şey lazım deyil. Orada konkret bu məcburiyyətlər bir müstəsna məcburiyyətlərdir biridir. Ən sərt məcburiyyətlərdir biridir. Və ən müstəsna hallarda, hansı ki şəxsin azadlıqda olması cəmiyyətdə açıq-açıq ikrah hissi oyadarsa. Amma biz əksini görürük. Əvəz bəyin həbsi cəmiyyətdə ikrah hissi oyadır. Vəkil bildirib ki, Əvəz Zeynallıya qarşı 312.1-ci maddə vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərməklə daha bir ittiham irəli sürülüb. Əvəz bəy qeyd elədi ki, bugün saat 10-da məhkəmə adından onu saxlandığı təhsilxanadan gətiriblər və ona bugün bir episod üzrə əlavə, yəni nüfuz alıbəri 312-ci maddə əlavə olundu. 312-T1. Və bununla bağlı da, yəni detallı şəkildə düzdür mən qeyd edə bilmərəm, amma sadəcə Əvəz bəy ona verilən ittihamların hamısını rədd edib bir mənalı şəkildə. Əvəz Zeynallının həyat yoldaşı Məlahət Zeynallı məhkəmədən ədalətli qərar gözləmədiyini deyib. Mən məsələnin siyasi motivli olduğunu bilirəm. Bilirəm ki, bu rüşvət məsələsi, vəkilin Əvəzin üzünə qoymaq, Xural TV-də çıxış edən şikayətçiləri çağırmaq, onları necə deyərlər, hədə qorxu gələrək onları da Əvəz Zeynalın üzünə qoymaq. İndi aldığım təzə məlumata görə bu məsələnin içinə hətta icra başçısını da əlavə edirlər ki, daha biraz dozası artıq olsun. Amma bir mənalı şəkildə deyirəm ki, bu Prezident Aparatı Hüquq Şöbəsinin müdürü Fuad Ələsgərovun, hərbi prokuror Xanlar Vəliyevin, Prezidentin müşaviri Kərəm Həsənovun oyunudur. Bu oyunda da Əvəz Zeynalını susturmaqdır məsələ. Jurnalist Əvəz Zeynallı və vəkil Elçin Sadıqov sentyabrın 10-da prokurorluq orqanları tərəfindən saxlanılıb, onların evlərində və ofislərində axtarış aparılıb. Sentyabrın 11-də Bakının Binəqədi rayon məhkəməsi Əvəz Zeynallı və Elçin Sadıqov barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçib. Türkan Bəşir, Amerikanın səsi üçün.